Foto Kurum sergisinden ekskluzif görüntüler. Kim, harda, necede? Bakıda gənc fotoqrafların üzv olduğu fotoklub Bakıda yay mövsümündə olan fotolarını nümayiş etdirdi. Əsl yaradıcı insanın işi ətrafında görüb duyduqlarını öz düşüncə və baxışlarına uyğun təqdim etməkdir. Bu fikri əsas tutan fotoqraflar sənətlərinin ilk mərhələsində olmasına baxmayaraq kifayət qədər maraqlı və uğurlu işlərə imza atıblar. Yayın özünə məxsus gözəlliklərini fotolentə köçürən gənclər onları sənətsevərlərin ixtiyarına verdilər. Biz istəyirdik ki, insanları cəlb eləyə təzə şəkil çəksinlər. Çıxıb küçələrə foto çəksinlər. Yəni köhnədə arxivdə olan fotoları çıxardı. Bu çox tez-tez belə bir hal baş verir. Sərgilər olanda insana köhnə fotolarını götürüb biz istəyirik ki, insanlar, fotoqraflar, cavanlar, peşəkarlar fərqi yoxdur. Çıxsınlar küçələrə və yeni şəkillər və həm də bizim posterdə, yəni orada biz sözlər, cürbəcür sözlər yazmışıq. Yəni isti hava, futbol, dünya çempionatı. Yəni bu yayla bəli, yəni ki sırf bu mənaya bağlı şəkillər olsun və insanlar görə bilərlər, gəzə bilərlər bu 33 şəkildə hamısı dərk olunur. Müsabiqənin müsvilər heyətinə Tural Salahov, Fatma İbrahimova, Kamilə Əhmədbəyli, Sarvan Qədirov və tanınmış fotoqraf Sitara İbrahimova da daxildir. Onlar da bu sərgi haqqında kim ardı necə tamaşaçılarına öz təəssüratlarını bildirdilər. Biz fotoklubu, fotoklub 4 nəfərdən ibarətdir, gördüyünüz kimi də təşkilatçılar. Mənəm Tural Salahov, Kamilə Əhmədbəyli, Fatma İbrahimova və Sarvan Qədirov. Deməli, bu bizim sərgimizdir, adı da ki, Bakıda yaydır və bizim bugün sərgidə iştirak edir 22 nəfər fotoqraf. Onların arasında bir şəkillər görə bilərsiniz, məsəl üçün Sarvan Qədirov və Kamil Əhmədin orada şəkilləri. Və bu mövzu üzərində biz müsabiqə elan etmişdik və fotoğrafı demişdik ki, şəkillərinizi göndərin. Sənətlərinə heyranlıqlarını dönə-dönə vurğulayan bu gənclər hələ yeni-yeni layihələrə imza atmaq həvəsi ilə yaşadıqlarını bildirdilər. Azərbaycanda sərgilər çox az-az keçirilir. Yəni biz yeni bir proyektə başlamışıq. Yəni bu bir illik proyektdir. Bu bir il ərzində biz demək olar ki, arası kəsilmədən sərgilər keçirəcəyik və daha böyük. Yəni bu bizim demək olar bu ilk sərgimiz deyil. Yəni çox sərgilər keçirmişik. Bu proyektimizdə onun ilk sərgidir. Onlar gələcəkdə çəkdikləri fotoları daha da geniş tamaşaçı auditoriyasına təqdim etməyi arzulurlar. Onu da nəzərinizə çatdırım ki, bu şəkillər sentyabr ayının 1-nə qədər nümayiş etdiriləcək. Fotoklub üzvləri bildirdilər ki, belə sərgilər bundan sonra da keçiriləcək. Bugün sərginin açılışıdır, amma 1 sentyabra qədər İstəyən insan, hər kəs gələ bilər bura sərgiyə, bütün şəkillərə baxa bilər. Və üstəlik bir məlumatı da fotoklub haqda deyim ki, biz sadəcə sərgilərlə məşğul olmuruq. Ümumiyyətcə, biz 2008-ci ilin fevralı ayında açılmışıq. Və biz istəyirik ki, fotoqrafiya Azərbaycanda sadəcə hobi kimi olmasın, bu peşəkar fotoqrafiyaya keçsin və fotoqrafiya haqda daha çox məlumat olsun.